Hörmətli izləyicilər, Masazır qəsəbəsi Yeni Masazır yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzil gördüyünüz bu binada yerləşir. Qanuni 3 otaqdır. 11 mərtəbəli binanın 10-cu mərtəbəsində. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Lift Sigma lifti, elitli binadır. Mənzilin daxilində. Mənzilimiz 11 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. 3 otaq, ümumi sahəsi 88 kvadrat metrdir. Bura mənzilin giriş qapısıdır. Sanitar qovşaq bir yerdədir. Bura duş kabinanın yeridir. Mənzilimiz qanuni 3 otaqdır. Bura yataq otağıdır. Qaz var, kombi istilik sistemidir. Bura mənzilin zalıdır. Mənzilimiz 2 eyvanlıdır. Metlaq olan yerlər isti döşəmədir. Bura uşaqlar üçün yataq otağıdır. Mənzilimiz Masazır qəsəbəsi Yeni Masazır yaşayış kompleksində yerləşir. 11 mərtəbəli binanın 10-cu mərtəbəsində qanuni 3 otaqdır. Burada mənzilimizin mətbəxi. Mətbəximiz də genişdir. Mətbəxin də qarşısında eyvan var. Duz gölünə mənzərəsi var bu mətbəxdən, eyvandan. Mənzilimizin start qiyməti 135 min manat təşkil edir. Telefonda qiymət danışılmır. Mənzilə baxandan sonra yerində qiymət danışmaq mümkündür. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.